Azərbaycanda bu aparatdan bir dənədir. Nədir bu? Kardan balans eləyən aparat. Və əlbəttə ki, bu da hardadır? Yəni kardan qranat deyiləndə hara yada düşür? Təbii ki, bir dənə ünvan, maşın bazarı və Babək. Saşa dayının obyekti. Və bu xidmət təsəvvür eləyin, 150 manatdan 89 manata düşüb. Ramazan kampaniyasıdır. Bax bu kardanın əlbəttə ki, balanslaşdırılması və maşının üstünə quraşdırılması, bütün bu məsələlər hamısı cəmi 89 manata. Kia Hyundai sürücüləri nakladkalarınızı da pulsuz dəyişəcəklər burada. Zarafat eləmirəm. Bütün servis xidmətlərinə 50% endirim var. 50%. Qranat və kardan daxil olmaqla bütün işlək hissələrin, yəni bütün xadavoyun yoxlanılması da pulsuzdur. Adamların servis kitabçası da var. Əməlli başlı rəsmi qaydada yazılı şəkildə zəmanət də verirlər sizə. Və nömrə 077 130 36.